Mən psixoloq Samirə Bağrova ilə davam edirik. Nəhayət ki, sağaldım və döndüm. Hansı kişilərdən həmən düşünmədən qaçmaq lazımdır? Kobud və hörmətsizcəsinə davranan kişilər. Əgər sənin görünüşünü, sənin danışığını lağa qoyursa, hətta bunun başqalarının yanında edirsə, daha betər. 2. Sənə qarşı xəsislik edirsə, ümumiyyətlə xəsis bir kişidir və bir düşün ki, sənə hədiyə almağa əli gəlmir. Yalnız özünə dəyər verməyən bir qadın belə bir kişi ilə münasibətini davam etmiş ola bilər. 3. Məsuliyyətsizlik. Ümumiyyətlə tənbəl kişi, belə deyərdim. Tənbəl kişi məsuliyyətsiz bir kişidir. Hər gün işini bəhanələr gətirərək ertələyəcək və bundan əziyyət çəkən yalnız siz olacaqsınız. 4. Sənin yaxınlarını, qohumlarının ünvanına təhqir edici sözlər istifadə edirsə və sonradan deyirsə ki, əgər ay əsəbiydim, ağzımdan çıxdı falan, xeyr, qəbul olunmazdır. Və 5. Əgər sənə əl qaldırırsa, artıq sübut olunmuş bir faktdır ki, bir dəfə əl qaldıran kişi sonralar dəfələrcə bunu təkrar edəcək və daha ağır formada. Unutma ki, əzizim, sən bir xanımsan və səninlə necə rəftar olunmasına yalnız sən özün icazə verirsən və qərar verirsən. Bu qədər.